İndi başqa bir önəmli məsələdən danışacağıq. Dəmir ara kəsmələrdən yol nəqliyyat hadisələrində adı tez-tez hallanır. Həqiqətən də problem yaradırmı və ya bunu hansısa başqa bir üsulla əvəz etmək mümkündürmü? Bizim əməkdaşlarımız bu dəfə bu suala cavab tapmağa çalışıblar. Yollarda təhlükəsizlik üçün, eləcə də hərəkət istiqamətlərini müəyyənləşdirmək üçün illərdir dəmir ara kəsmələrdən istifadə edilir. Son illərin statistik göstəricilərinə görə qəzalar zamanı bu metal listlər hadisənin ağırlıq dərəcəsinə kifayət qədər təsir edir. Toqquşmalar zamanı bu dəmir ara kəsmələr bəzi hallarda nəqliyyat vasitəsinin içərisinə daxil olur və bu çox möhkəm material və kəsici gücə malik olduğu üçün sürücü və sərnişinlərə ağır xəsarətlər yetirir. Mütəxəssislər deyir ki, bu metal ara kəsmələr toqquşma zamanı yaranan kinetik enerjinin azaldılması üçün nəzərdə tutulub. Amma yüksək sürət amili, eləcə də toqquşma anından asılı olaraq həmin ara kəsmələr ciddi fəsadlara səbəb olur. Adətən onlar hesablanıb belə toxunan zərbiyədir, yəni frontal zərbiyə yox. Frontal zərbə olanda o dağıla bilər, amma toxunan zərbə olanda dediyim kimi nəqliyyat vasitəsinin kinetik enerjisinin bir hissəsini udur, deformasiya eləyir. Lakin həmin o nəqliyyat vasitəsi uçurumdan düşəndə və yaxud da qarşı tərəfdə üzrə gəlib toqquşandakından daha az zərərlə hadisədən qurtarır. Bu kimi amillər nəzərə alınaraq yollarda daha müasir beton piltələrin quraşdırılmasına başlanılıb. Onun xüsusi təkər qaytaran hissəsi var aşağı hissəsində. Avtonəqliyyat vasitəsinin təkəri həmin birbaşa olaraq o betonla çırpılmanın qarşısını alır və təkəri dəydikdə o əks istiqamətdə, yəni geriyə doğru maşını atır. Bunda da yəni tam olaraq belə deyim olar, çırpılmanın qarşısını almaqla həm maşının az zədələnməsinə, həm də ki, oradakı sərnişinlər və sürücülərin təhlükəsizliyi baxımından önəmlidir. Mütəxəssislərin fikrincə yaxşı olar ki, dünyada müasir texnoloji yeniliklərlə hazırlanan təhlükəsizlik bariyerlərinin tətbiqinə keçid edilsin. Ayrıcı olanın ortasında beton, daş hasar və s. olanda isə dünyada belə bir təcrübə var. O variant da var. Qoyurlar, amma ondan kənarda haradasa bir metr yarım, ən azından hər tərəfə metr yarım, orada bir bordür olur. Yenə də nəsə bir şey olur ki, zərbəni biraz yüngülləşdirsin, ondan sonra ən axırıncı nöqtədə geçsin deyək ki, nəqliyyat vasitəsinin qarşısını kəssin. Ekspertlər deyir ki, bu yeniliklər kimi qəzaların daha çox baş verdiyi nöqtə və məntəqələr yenidən analiz edilsin. Hərəkətin təhlükəsizliyi üçün yaranan çatışmazlıq aradan qaldırılsa, ağır qəza hallarının da sayı azalmış olar.